kadar aşkımız ey gül bela külhan olacak. Ne kadar aşkımız ey gül bela külhan olacak. Aşıklar eylemeyince yüreğim kan olacak. Ne kadar gül üzünü ne kadar gül üzünün hasretini aşık çeksin. Ne zaman vesle yetmeye imkan olacak. Səxavət Əmirxan oğlu Məmmədov 1953-cü il oktyabr ayının 23-də Ağdam rayonunun Abdal Gülablı kəndində anadan olub. Uşaq vaxtından qarmonda ifa etməyi bacarırdı, ancaq toylara getməyə utanırdı. Asəf Zeynallı adına musiqi texnikumunda təhsil alır. Orada ustad xanəndə xalq artisti Hacı Baba Hüseynovdan muğamı mükəmməl səviyyədə öyrənir. Bu ərəfələrdə səxavəti əsgər aparırlar. Üstündən bir xeyli vaxt keçir. Jurnalistlər Hacı Baba Hüseynovdan ən yaxşı tələbəniz kimdir deyə soruşanda məşhur xanəndə deyir. Ən yaxşı tələbəm əsgərlikdədir. Səxavət çox gənc yaşında tanınıb sevilib. İlk dəfə radioda çıxış edir və səhəri gün hamı ondan danışır. Necə deyərlər, bir gecənin içində məşhurlaşır. Bəxt üzüyü filmindəki qeyri-adi səsi hər kəsi heyrətə gətirir. Ay, yazıysan yaz, yazmıyorsan kəlləm atım yataşam. Ay. Yazaşam. Əfrasiyab Bədəlbəylərinin bəstələdiyi Azad bir quşdur mahnısını elə oxuyub ki, sanki onu elə özü yaradıb. Mahnı həm də onun ölümünə yazılıb elə bil. Azad bir quşdur Konsertləri həmişə maraqla qarşılanıb. 5-10 saat fasiləsiz oxuyurdu, yorulmurdu. Bir toyda, məclisdə ona dəfələrlə Mirzə Hüseyn Seycahı oxudurlar. Səxavət isə hamısını fərqli oxuyurdu. Özü kasıb ailədən olsa da imkansız adamlara əl tutmağı sevərdi. Üstəlik il boyu qazandığı pulu qohum əqrabaya kasıb küsuba paylayardı. Bir dəfə isə toydan gələndə qazandığı pulların hamısını maşının pəncərəsindən ehtiyacı olan adamlara paylayıb. Dostu Ustad Tərzən Möhlət Müslümov danışır ki, Səxavət toyunda bəy hamamına bizə gəlmişdi. Yedik içdi, Səxavət mənə dedi ki, tarı gətir çal, eynimiz açılsın. Mən tar çaldım, o oxudu. Necə bizə ruh gəldisə toyu unutduq. Sən demə, gəlini gətiriblər, toy qurtarıb, evdə hamı bəy axtarır. Qohum əqrabı axtarış elan edib. Səxavətin atasının birdən ağlına gəlib ki, oğlu bizdə olacaq. Səxavət Məmmədov Azadlıq meydanındakı müstəqillik uğrunda hərəkata qoşulub. Orada olan insanlara xeyli yardım edib. Oğlu Bəxtiyar da qucağına alıb, meydanda olanlara qazanlarla yemək aparıb. Bundan başqa o Qarabağ müharibəsi başlanan gündə cəbhə xəttində döyüşən əsgərlərlə mütəmadi silah-sursat yardımı göstərib. Qarabağ hadisələrinin ilk illərində Qarabağ instrumental ansamblını yaradıb. Bu sayədə ölkələr gəzir və Qarabağ həqiqətlərini dünyaya çatdırıb. Yuxuda görübmüş ki, Abdal Gülablıdakı evlərin həyətində çadır qurulub, qarşıda da qəbristanlıq görünür. Yuxudan durub və deyib, mən öləcəm. Bu yuxudan bir ay sonra vəfat edib, dostları ilə Əli Bayramdan qayıdırmış, yolda qəza baş verir və Səxavət Məmmədov o qəzada dünyasını dəyişir, 37 yaşında. Deyilənlərə görə onu düşmən ermənilər də sənətkar kimi çox sevirlərmiş. Cəbhə bölgəsində yerləşən Abdal Gülablı kəndində dəfin zamanı erməni tərəfi güllə atmayıb. Ailə üzvlərinin və kənd adamlarının Səxavətin qəbrini ziyarət etməsinə şərait yaradıblar. Qəbri üstünə qoyulmaq üçün Bakıda sifariş edilən məzar daşı kəndə gedən gərgin döyüşlər səbəbindən ünvanına çatdırıla bilmir. Daha sonra kənd işğal olunur. Səxavət Məmmədovun üzərində şəkli olan doğum